uşaq pulunun verilməsi əhalinin alıcılıq qabiliyyətinin yüksəlməsinə və istehlakın artmasına səbəb olacaq. Pravda Azın xəbərinə görə bunu ekspert Vahid Məhərrəmli deyib. Vahid Məhərrəmli bildirib ki, bu da öz növbəsində real sektorun inkişafına ciddi təkan verəcək. Yeni iş yerləri yaranacaq. Azərbaycan iqtisadiyyatı böyüyəcək. Udan həm iqtisadiyyatımız, həm də Azərbaycan xalqı olacaq.